Bəy, xoş görürük sizi. Minnətdaram gəldiyinizə görə. Sağ olun, mən təşəkkür edirəm. Ramiz Mehdiyev personası təbii ki, bütün Azərbaycanda hamının tanıdığı bir personadır. Uzun illər administrasiyanın rəhbəri olub və onun Rusiya ilə bağlılığı da kifayət qədər çox danışılmış bir mövzudur. Amma bu məsələnin düşənbədə gündəmə gəlməsi və bu mövzunun düşənbədə açıqlanması, siz təhlilləriniz nə deyir? Bax, bir həftə ərzində həm soyuq ağılla, həm isti ağılla təhlil edənlər oldu. Bir həftədən sonra hadisələrə indiki baxışla baxanda Ramiz Mehdiyev prosesi ətrafında nə baş verib? Mən əvvəla onu qeyd edeyim ki, sizlə bir neçə bu mövzuda danışmışıq. Mənim üslubum deyil, dünyasını dəyişən adamın, xəstənin və işdən çıxardım haqqında danışmaq üslubum deyil. Amma proses belə bir mahiyyətdədir ki, daxili siyasətdə xeyli dərəcədə təsir edibdir və o qaldırılan ittihamlar haqqında və ümumən belə ittihamların doğru olub olunması məsələsi, cəmiyyətə nə qədər təsir etməsi, artıq bu bir fərd haqqında olan məsələ olmur. Artıq bu bir çərçivəni aşır. Amma məsələ burasındadır ki, iki subyektdən, nə Yeni Azərbaycan Partiyasından, ki, ora mənsubdur və rəhbərliyində təmsil olunub Ramiz Mehdiyev və Azərbaycan hakimiyyətində də yüksək vəzifədə təmsil olunubdur. Nə rəsmi müvafiq orqanların bir bununla bağlı bir açıqlaması vardı, münasibəti vardı. Nə də Yeni Azərbaycan Partiyasının hələlik heç bir münasibəti yoxdur. Və ortada da məhkəmə yoxdur. Belə vəziyyətdə bir insanın təqsirsizlik prezumpsiyası olur. Onun haqqında cinayətkar kimi demək, danışmaq da mümkün deyil. Amma qaldırılan o cinayət işləri ilə bağlı olan maddələr ağır maddələrdirlər. Məsələn, bu qaldıran tərəf də Azərbaycanın çox etimad qazanmış bir strukturu Milli Təhlükəsizlik Xidməti tərəfindən qaldırılır. Bu Dövlət Təhlükəsizlik Xidməti əvvəl Eldar Mahmudovun vaxtında imicini sıfırlamışdı və yeni rəhbərlik tərəfindən tamamilə fərqli bir obrazda bir kumirə çevrildi. Hər kəs sevir və sayğıyla yanaşır təbii ki. Və onlarda etimad tamdır. Amma rəsmi açıqlamada yoxdur. Amma bu vətənə xəyanət ittihamı çox ağır bir məsələdir. Digər iki ittiham haqqında da danışarıq. Amma bu vətənə xəyanət haqqında ittiham o qədər ağırdır ki, həm də bunun dövlət rəhbərliyində olmuş adamlar haqqında qaldırılırsa və bu Azərbaycanda belə yanaşmalara elə ciddi bir reaksiya olmalıdır ki, kimin timsalında olursa olsun, kimsə başqa ölkə ilə əməkdaş xidmətə cəsarət eləməsin. Bax, mən sizə bir örnək verim. Bunu mən 2013-cü ildən sonra ilk dəfədir danışıram və bu studiyada bunu danışıram. 2013-cü ildə çevriliş cəhdi olanda Azərbaycanda, o vaxtları Moskvada bizim Şamaxı üzrə Sələhdin nümayəndəmiz Əmirxan müəllim oradaydı. Mənə zəng gəldi ki, belə bir tədbirə məni dəvət edibdilər və onu Moskvada Cərrahiyyə İnstitutunda, akt zalında Volodin iştirakından tədbirə dəvət eləmişlər və mən ilk dəfə Azərbaycanda mən o Cərrahiyyə zalında, institutunda konfrans salonunda keçməsini mən gündəmə gətirdim və etirazlar eləməyə başladım. O dövrdə Milli Şuraya çox az adamlar etiraz edirdilər. Bəziləri aldanmışdı, orada təmsil olunurdular, qruplar, təşkilatlar, fərdlər və s. Amma sonra biləndən sonra ki, bunun mahiyyəti nədir, adamlar aralanmağa başladılar, o Milli Şuradan aralanmağa başladılar. O dönəmdə bunu mənim deməkdə xüsusi bir məqsədim vardı. O dönəmdə mən Əmirxan müəllimə dedim ki, təcil Azərbaycana qayıtmaq lazımdır ki, bu haqda dövlət strukturları məlumatlandırasan. Çünki orada artıq dövlət çevrilişi hazırlanırsa, bunu bilmələri lazımdır. Mən o vaxt prezidentdən birbaşa əlaqə çıxmağa çalışdım. Yox idi, yoxsa hansısa elə oldu ki, mən Ramiz Mehdiyevlə köməkçi əlaqə saxladım və bizi cəlaşdırandan sonra mən hadisəni danışdım sizə danışdığım kimi. Bildirdi ki, mən həmən Zakir Qaralovla danışacağam, baş prokurordan, sabah ondan görüşmək lazımdır. Sabah ki, mən ondan görüşməyə getdim, yox idi, özü hansısa tədbirə çıxmışdı, Usubovla, Rüstəm Usubovla, birinci müavinlə görüşdük. Hadisəni onu danışdım və ölkədəki vəziyyətlə bağlı bu ciddi bir məsələ olduğunu dedim. Təbii o da elə ciddi qarşıladı və Əmirxan müəllim oraya dəvət edib, izahatlar aldılar. Amma izahatlar alıblar, adamların notları götürübdür, hər şey məlumdur. Burada nəinki Azərbaycanda olanlara cinayətçi qaldırılmalıdır, hətta Volodinin özündə belə ən azından Azərbaycana persona non grata kimi bura gəlməsə, qadağan olunması bir dənə münasibət olmalıydı. Və o dövrdə Milyarderlər İttifaqında yaratdılar. Orada da Azərbaycan, bu həmin qurumu maliyyələşdirən qurum muydu?
Orada Dağıstanın prezidenti də o daxil olmuşdu ora. Bəli. Eyni münasibət hətta ona da olmalıdır. Yəni Dağıstan prezidenti də persona non grata olmalıdır. Çox təəssüflər olsun ki, sonralar hər iki persona Azərbaycan rahat şəkildə əlin qolunu sallaya-sallaya gəlib getməklə məşğul oldular. Və uzun müddət keçəndən sonra indi o həmin o ifadələr falanlar təbii ki, arxivdə qalır da 2013-cü ildə Əmirxan müəllimin verdiyi ifadələr qalır. Əmirxan müəllimi bir neçə çağırdılar falan, heç bir şey olmadı. İndi mən onun adını niyə çəkirəm? Əgər sağ olsaydı Rusiyada ona qarşı təhdid ola bilərdi. Çünki orada yaşayırdı. Dünyasını dəyişdi o dövrdə elə ürək tutmasından dünyasını dəyişdi. O dövrdə məhz dünyasını dəyişdi. Deməli buna baxmayaraq mən sonra parlamentdə bir neçə dəfə məsələ qaldırdım ki, düzdür belə detallı yox. Ki o məsələ ilə bağlı niyə ölçü götürülmür? Azərbaycanda çevriliş eləməyə cəhd olubdur. Hamıdan məlumdur. Bu pis bir ənənə yaranacaq Azərbaycanda. Belə şeylərin kökü kəsilməlidir. Vətənə xəyanət edənləri, başqa ölkəyə oyuncaq olanları, orada burada gedib Azərbaycan əleyhinə danışmaq başqadır. Ölkənin daxilində artıq kimisə uşaqlığını eləyib çevriliş eləməkləri eləyəcək. Adamların gözünün üstündə qaşıq var deyən yoxdur. Bir neçə dəfə parlamentdə də bu haqda çıxışlarım olub, istəsəz linkləri göndərə bilərəm. Amma nəticə nə olub? Heç bir nəticə olmadı bu istiqamətdə. Və Rüstəm İbrahimbəyev o Vahid namizəd idi və dünyasını dəyişəndən sonra da bizdə Fəxri Xiyabanında dəfn olundu. Absurd bir məsələ idi. Kimin xoşuna gəlir gəlsin dinləyənlərdən, kimin gəlmir gəlməsin. Türkiyədə bir intihar edənləri ümumi qəbirstanlıqda dəfn eləmirlər. Bir də vətənə xəyanət edənləri ümumi qəbirstanlıqda dəfn eləmirlər. Biz belə bir adamı hansı ziyalı idi, kinoçu idi, falançı idi, alim idi, 5 dənə dil bilirdi. Bunlar hamısı mənasız şeylərdir. Vətənə münasibət əsasdır. Yəni pis bir örnək o vaxt olduğunda mən düşünürəm ki, Azərbaycanda belə örnəklərin qarşısı alınmalıdır. Bir. İkinci, vəzifəyə gələn adamların kimliyi mütləq şəkildə aydınlaşdırılmalıdır. Sovet dönəmindən belə birisi SSR-i sağlamaq üçün özündən canından keçir. Bu günləri Azərbaycan parlamentində ya Azərbaycan dövlət işlərində xeyli adam var ki, SSR-i saxlanmasından bağlı olaraq canından keçir, istəyir saxlasınlar. Bizi 43 səfər deputat əleyhinə çıxmışdı. Amma onlar əleyhinə çıxmırdılar. SSR-in qalmasında maraqlıdırlar və iş başındadılar. Belə adamlar iş başına buraxıla bilərmi, yoxsa bilməz. Bu sualda məsələsini həlini tapmalıdır. İkinci orada maddələrdən birisi deyək ki, məsələn, hakimiyyəti zorla ələ keçirməkdir. Bir nəfər hakimiyyəti zorla ələ keçirə bilməz. O çevrə aydınlaşdırılmalıdır. Kimlər olubdur bunlar? Hansı ssenariylə bu işləri görübdür? Axı bu zarafat məsələ deyil. Biz dövlət çevrilişlərinin ağırlıqlarını 30 ildir bədənimizdə hiss elədik, üzərimizdə hiss elədik Azərbaycan. Torpaqlar itdi, işğala məruz qaldı, talayıb apardılar, daş üstündə qalmadı insanlarımız. Vətəndən kənarda didərgin vəziyyətdə qaldı, əziz çəkdi və s. bu siyahı uzatmaq mümkündür. Və bir başqa məsələ. Bu əmlakla bağlı, qanunsuz sahibkarlıq məsələsinə bağlı iddiam da var ortada. Yenə deyirəm, bu bir fərdə aid deyil. Ramiz Mehdiyevin bu günləri məhkəmə qərarı yoxdursa və dövlət tərəfindən iddiamlar rəsmi şəkildə elan olunmuyubsa, onun təqsirli prezumpsiyası vardır və ona cinayətkar demək və bir söz demək də doğru deyil və mən bir üslubumda kimiz haqqında danışmıram. Mən prinsip haqqında danışıram. Dövlət məmurları əgər böyük miqdarda mənimsəmələri olursa, korrupsiya faktları olursa, onlar bir gündə ola bilməz. Uzun müddət bu hadisələr baş verəndə müvafiq strukturlar hara baxırlar? Niyə ölçü götürmürlər? Birdən yalnız ictimai nəzarətlə bu olmur ki, sən, mən başqaları, biz vergi idarəsi, nə bilim, korrupsiya qarşı mübarizə idarəsi, başqa strukturlar deyilik ki, ya palata deyilik, yoxlama palatası deyirik ki. Bax, bu məsələdə ciddi şəkildə boşluq vardır və bütün dövrdə istənilən dövlət məmuru haqqında əgər reaksiyalar olursa və ictimaiyyətdə, mediada, başqa yerlərdə fikir varsa, onları ciddi almaq lazımdır. Mən parlamentdə vaxt çıxış yerində deyirdim ki, nazirlər haqqında burada deputatlar danışanda stenoqramı müvafiq strukturlara, nazirlərə göndərin. Sən haqqında bu deyilibdə ölçü götür, işini sahmana sal. Və eyni zamanda biz prezident seçkisində iştirak edəndə mən bir müddəa irəli sürmüşdüm ki, əgər ictimaiyyət tərəfindən, toplum halında bir şikayət varsa biri haqqında, adam mütləq şəkildə məsuliyyətə cəlb olunmalıdır. Ta ki, o toplumun fikri əsaslandırılsın ki, bu doğru deyil. Bəlkə hüquqa biraz zid olacaq, bəlkə təzadlar törədəcək bir yanaşmadır. Amma yəni toplumun fikir iradəsi mütləq nəzərə alınmalıdır. Başqa amil. Korrupsiyadan günahlandırılmış adamların əmlaklarının
mən parlamentdə bunu qalmışam dəfələrlə. Müsadirə olunandan sonra harda görünür bunlar müsadirə olundu və hara keçirildi? Mən dəfələrlə məsələ qalmışam büdcə müzakirələrində ki, büdcədə korrupsiyadan, mənimsəmələrdən dövlət tərəfindəki tədbir görülüb, qaytarılmış vəsaitin aid bir qrafı olsun. Bu qədər vəsait qaytarılıb. Heç vaxt o qrafanı orada daxil etmədilər, indi vardı yoxsa. Məncə yoxdur. Bir başqa məsələ isə, yenə bunu mən daim parlamentdə qaldırmışam, indi də deyirəm lazımdır ki, dövlət məmurları işə götürüləndə əmlak bəyannnaməsi mütləq olmalıdır. Adam bəyan eləməli ki, Emil bəy işə dəvət edirlər, bir fincanı vardı, bir dənə bayrağı. Təbii. Adam işdən çıxanda bilinməlidir ki, bunun da başqa şeyləri varsa hardandır? Sənin maaşın İllərdir qəbul olunmur bu əmlak bəyannaməsindən. Yəni bilirsiniz, bunlar fundamental məsələlərdir. Bir çox məmurların, nazirlərin, komitə sədrlərinin, özün padşah kimi hiss eləyincə başlarının xoşuna gəlməyəcək mənə dinləyənlər. Yenə başlayacaqlar haykü salmağa. Və o Rusiyapərəst qüvvələrin ki, yenə mən həmişə Volodinin adını çəkmişdim, o Milli Şura üstündən getmişdim, Rusiyanı vurmuşdum. Onlar da mənə qarşı mübarizə apardılar və nəticələr əldə edirlər. 2019-cu ildə mənə qarşı şantaj bir işi görə bildilər. Və sonra da Jirinovski çıxıb açıq-aydın dedi ki, biz millətçilərin parlamentə düşməsinə mane olduq. Bu gün də onlar vardılar və mən prezidentə o vaxtda 2019-cu ildən sonra məktubla müraciət elədim. Bilmirəm onu çatdırdılar ya çatdırmadılar. Məncə çatdırmadılar. Çünki mən ona bir dəfə məktub göndərmişdim. Mən Catherine Ashton'la görüşmüşdüm Avropa İttifaqında nümayəndəsi ilə və təkliflərimiz vardı Avropada nələr eləyər. Prezidentə məktub çatmışdı. Daxili məsələ deyil axı. O dərhal üstünə bir imza qoyub Novruz Məmmədova göndərmişdi. O vaxtları xarici siyasət məsələləri üzrə şöbə müdiri idi. Mənə zəng gəldi və dedi bu məsələn bir müzakirə elədilə deyil. Yəni prezidentə çatarsa mütləq şəkildə reaksiyası olur. Bu il də mən Rusiyanın törətmək istədiyi millətçi kəsimə münasibəti, bizə qarşı olan aqressiv münasibət 2 məktub göndərmişəm. Heç bir reaksiya yoxdur çünki çatdırmırlar onu. Elə bəlkə bu efirdə bir səbəb olar ki, bunlar bilinsin. Çünki bu mənim şəxsi taleyim deyil. Mənim 63 yaşım vardı. Mən bu dövrdə Səngəri də görmüşəm, Milli Azad Hərəkatında meydanı da görmüşəm, ermənlə döyüş də görmüşəm. Bəli. İrəvanda da gedib sözümü demişəm, Meğriyə də gedib sözümü demişəm, türməsini də görmüşəm, parlamentdə görmüşəm. Mən Allahdan başqa işlərdən çəkinəcəyim də yoxdur, asılacağım da yoxdur. Və mən bu dövlətə balamız kimi baxıram. Biz bu dövləti ona görə qurmamışıq ki, bu günləri korrupsionerlər, SSR-in saxlaması üçün canından keçənlər, o milli mücadilədə olanlara lağ eləyənlər, 1-ci Qarabağ savaşçılarını döyənlər falanlar gəlib nazir olsunlar, nazir müavini olsunlar və millətçiləri lağ eləsə, biz ona görə dövlət qurmamışıq. Bu dövlət xalqınçıdır və adamlar da, əgər prezidentin təbiri ilə desək, xalqın nökəri, qulluqçu olmalıdırlar, ağası olmağa cəhd eləməli deyirlər. Ona görə bu məsələ İnki gündəmdə vardı, müzakirə olunur. Bəli. Fərddən çox bu prinsipal məsələlər mütləq şəkildə nəzərə alınması mən düşünürəm. Sizin qeyd etdiyiniz kimi, əgər burada hakimiyyəti zorla ələ keçirmə maddəsi ilə cinayət işi açılıbsa, bu prosesdə o zaman xeyli sayda iştirakçılar saxlanmalı, məsuliyyətə cəlb olunmalıdırlar. Və siz 2013-cü il hadisələrini qeyd elədiniz və orada çox önəmli bir detalı açıqladınız, ilk dəfə idi açıqlayırdınız. Bəli, mən ilk dəfə bu Fərəz bəy, mən belə başa düşürəm ki, zaman-zaman Azərbaycanda bu çevriliş cəhdləri olur, sadəcə olaraq ifşa olunur, amma bizim mediadan tanış olduğumuz bu informasiya ki var, Düşənbədə bu məsələ ilə bağlı Azərbaycan tərəfi məlumatlandırılıb. Bu bir qədər xeyli suallar doğurur. Məsələn, bəziləri dedilər ki, mən inanmıram buna ki, Rusiya tərəfi Azərbaycanı məlumatlandırsın. Sadəcə olaraq Azərbaycan işin üstünü açıb. Rusiya nə qədər maraqlı olmalıdır bu məsələnin üstünün açılmasında və yaxud da əksinə Rusiya Azərbaycanda Mehdiyevin əli ilə nə isə dəyişməkdə. Mən Putinlə cənab bizim prezidentin görüşünə baxırdım. Bəli. Bizim prezidentin orada əhvalını da görürdüm. Yəni biraz belə bir ironiyanla ona bir baxırdı Putinə, belə qulaq asırdı. Yəni ki, nağıl danışmadı. Putin yenə nağıl danışırdı əslində orada. İndi mediada belə getdi ki, ay falan elədi Putin. Nə etiraf elədi? Adam deyir ki, biz raketdən vurmamışıq. Biz o vaxtları burada uçan aparatlar olubdu, pilotsuz uçan aparatlar. Bəli. Onları vuranda qəlpə gedib də bizə. Bizim təyyarə iki dəfə atəş açılıbdı, vuruldu. Bu bir. İkinci, orada uçan pilotsuz aparatlar varsa xalça əməliyyatı deyirlər. Bəli. Olmalıdır, olmayıbdı. Biz təyyarəmiz vurulandan sonra bunu elan ediblər. Başqa bir yalan da danışır. Deyir ki, biz Azərbaycan pilotlarına təklif elədik ki, Mahaçqaliyevin enmədən yalan danışır. O ilk dəfə bu məsələlər aydınlaşanda hətta bizim prezident səviyyəsində də məsələyə toxunuldu. Dəfələrlə biz icazə istəmişik, verməyibdilər və hətta GPS sistemini söndürübdülər.
Və sonradan məlum oldu, hətta həmin saatlarda bizim prezident Rusiya səmasındaydı. Onun belə təyyarəsində GPS sistemində problem olubdu. Sadəcə fədakarlıq eləyibdilər, qorxmazlıq eləyibdilər və vəziyyətdən çıxıbdılar. Bu hər halda gedən məlumatı mən təsdiq olunmamış bilmirəm, amma belə bir də məsələ də vardı. Mən hər halda hadisə baş verən kimi dedim ki, burada həmin saatlarda bizim ölkə prezidenti də onların səmasındadırsa, Rusiya 1-5 orada təhlükəsizlik sistemini sahmana salmalıdır Azərbaycanın gələn təyyarələr baxımından. İndi bu durub belə danışır, yəni bizim pilotların üzərinə qoyur məsələni, qəlpə getdi dəydi, biz vurmadıq. Sabah da deyəcək, bilirsiniz, qəbullanırsınız da, mən vurmamışam, heç təcmat da ödəmirəm sizə. Sonra sadəcə olaraq burada elə vəziyyətə saldılar ki, Putin, Rusiyanın, Azərbaycan özünün Azərbaycan mən daxili siyasətində bir çox məqamları qəbul etmədiyimə baxmayaraq, xarici siyasət və hərbi siyasətin çox uğurlu və incə aparıldığını həmişə demişəm və dəstək vermişəm. Bundan sonra da dəstək verəcəm. Bu ümumi məsələdir. Çünki o siyasətimizin nəticəsi idi ki, Putin bizim üzərimizə basqınla gəlməkdən artıq vaz keçmək məcburiyyətində qaldı və gəlib bu formada danışdı. İndi siz deyirsiniz ki, onu Putin mi bizim prezidenti deyib? Mən hesab edirəm ki, bu məsələni sadəcə olaraq bizim görünür kəşfiyyat qrupumu ya prezidentin başqa bir formada müttəfiq dövlətlərin kəşfiyyat qurumu mu bunu aydınlaşdırandan sonra ona işarə olunubdur və bu xahiş elə bilər ki, bunu elə mənim adıma mən özüm verdim. Kimi bir şey ola bilər. Bu mənim versiyamdır. Hər halda fikir üçün adamı ittiham eləmirlər ki, mənə desinlər, sən niyə belə dedin? Putinə şər dedin. Bu Putin çox istəyən hələ indi də var Azərbaycan hakimiyyətində. Amma əgər bilirdilərsə belə şeyləri, bu hakimiyyətə və Putinin komandası necə inanaq ki, 2013-cü ildə də milyarder ittifaqını yaratmışsan, çevrilişə cəhd etməyə çalışmışsan, başqa vaxtlarda da əlindən gələn eləmişsən, Qarabağ savaşında da başımıza oynatmışsan. Özün deyirdin ki, 900 ton silah sursatı biz verdik, bacarmadılar. Dəfələrlə ermənilərə irad tuturdun ki, biz sizə Qarabağdan başqa 2 rayon da verdik, siz getdiniz Azərbaycan torpağına. İrad tuturdu bunu. Və hətta erməni xalqına deyirdi ki, bir Vaşinqton sənədi var, bütün Qarabağ Azərbaycana verilir. Doğrudur. Seçim sizindir, yəni biz vermirik. Ona görə Putinin özünə də, Putin bir ölkənin təmsilçisi təbii ki, öz ölkəsinin xeyrinə çalışır. Rusiyada heç güvənmək olmaz, səmimiyyətə inanmaq olmaz. Kimsə hərdən bir durur, bu qələmin ki, bu gün Rusiyanın əleyhinə sabah Rusiyanı tərifləyir falan. Köklü bir lan siyasəti var. Son 200 ildə Azərbaycanın başına gələn bütün naqisliklərin, Azərbaycan başına gələn bütün fəlakətlərin kökündə Rusiya dayanır. Altyapıda İrana ağ verən deyirlər, zəhər verən deyən kərtənkələ İran dayanır. Bu iki dövlətin Azərbaycanın olmamasından maraqları var. Azərbaycanda siyasətin ona görə qurmalıdır. Nə səbəbdən olursa olsun, Azərbaycanda bu və bundan əvvəlki kataklizmlərlə bağlı nə baş verirsə, araşdırılanda bu adamın müxalifətdə olmasından, hakimiyyətdə olmasından, iş başında olub olmamasından, xaricdə olmasından asılı olmayaraq adam cəzalanmalıdır. Abbas Abbasova istiqlal ordeni veriblər. Adam SSR üçün qulluq elər, Rus üçün qulluq elən bir adamdır. Ona istiqlal ordeni verirlər. İstiqlallı millət vəkilləri heç birinin istiqlal ordeni verilməyibdir indiyə qədər. İndi mən biraz burada mütəvazi danışmaq məcburiyyətindəyim, özüm istiqlal istəyirəm. Mən özümü demirəm. Məryəm Həsənova olsun, başqa o Dilarə Əliyeva olsun, başqaları olsun öldürüldülər onlar. Məsəl üçün Eldar Bağırov sui-qəsd olundu, Rusiya tərəfindən ondan sui-qəsd oldu, öldürüldü. Bu günə qədər də onun itbat oldu, getdi, bilinmədi. Bu dövlətin işidir yoxsa yox. Mən onun yarım saat müddətdə ayrılmışam və vurublar Eldarı belə bir epizod. Bu yaşadığım məsələlərdir. Mən bunları nə üçün danışıram? Baxın, bir çox məsələlərdə, istəyir Putin məsələsi, Rusiya məsələsi olsun. Xatırlayırsınızsa, bizim təyyarə vurulanda nazirlər, nə bilim, müxtəlif məmurlar, müxtəlif deputatlar təyyarəyə quş dəstəsi dəydi, düşdü deyə bağırırdılar. Yalnız prezidentin özü bu məsələlərə münasibət bildirdi. Ondan sonra olar da danışmaq. Axı, mən indi prezidentin asılacağım yox, parlamentdə deyilən bir işim yox, gücüm yox, uşaqlarım iş yapacaq. Heç bir asılacağım yox. Amma adam tək başına döyüşür də. Bu 44 gün müharibədə mən həmişə deyirəm. Fədakarlıq elədi, doğrudan qəhrəmanlıq elədi ya. Yenə hamının işin götürdüsü özü danışdı. Bu məsələlərdə də məcbur eləyirlər özü danışır. Tutaq ki, Ukrayna bağlı bir ifadə işlətmişdi, Ruslar düşdü üstünə. İşğalla barışmı. İşğalla barışmı ifadəsi. Mütləq bunu prezident deməlidir. Bizim başqa nazirlər nəyə lazımdır? Bizim o deputatlar ki, parlamentdə yığışıblar, adam görəndə də tanımır, adını da bilmir falan, tənqid eləyəndə də acıqlanan gəlir. Və tənqid eləyəndə biraz qəbul edirlər. Yine onu da qəbul eləmirlər. Təklif verəndə deyirlər, sən bizdən ağıllı deyirsən, təklifi də daha qəbul eləmirlər, maşallah. Ancaq ki, təqdir eləyəsən bu siyasətə. Belə olmaz. Yəni Putin məsələsində, Rusiya məsələsində ölkənin, ictimaiyyətin, medianın
Bəli. O deputatların, nazirlərin, məmurların döyüşən xarakteri olmalıdır ortada. Zelenski nə ilə güclüdür? Təkcə xalqın və ordusundan güclü deyil, komandasından güclüdür. Hamısı vətənpərvər insanlardılar, savaşırlar orada. Mən bir hələ bu müharibə başlamazdan əvvəl bir Ukraynalı deputatın Avropa parlamentində bir Rusla orada necə savaşdığını görmüşəm. Bir təhqiramici ifadə işlədi, az qaldı döysün onu. Bizimkilər də belə davranmalıdırlar. Yəni bəlkə mən biraz mövzudan uzaqlaşdım, amma hesab edirəm ki, mənim əlimdə heç bir məlumat yoxdur ki, çevriliş cəhdi var yoxsa yoxdur. Ramiz Mehdiyə bir cinayət törətməyibdir. Ya vardat haqqında mən araşdırmaçı deyiləm, bir şeylər deyim falan. Amma mən sadəcə maddələr və yanaşmalar haqqında danışdım. Ki bunu hər dəfə biri belə bir vəziyyət düşəndə danışmaq lazım deyil. Prinsipal köklü olaraq qanun və hüquq dövlətinin kompleksdə modifikasiya edilmiş bir sistem yaratmaq lazımdır ki, belə şeylər olmasın. Biz hər dəfə bir nazir tutulur, nə bilim böyük miqdarda, nə bilim tonlarla az qala qızılı çıxır, nə bilim nə çıxır, vardatı, bu pul. Bir müddət gedir, həbsxanada 3-4 dincəlib gəlib gedir, başlayır onlarla böyük bir bizneslə vurmağa və dövlətimizin əleyhinə Ramiz Mehdiyev çox iri budaqlardan idi. Bu mövzuda sonuncu sualımı verəcəm, sonra digər mövzulara da keçid eləyəcəyik. Bundan sonra yəni böyük bir idarəetmə sistemində, bütövlükdə yeni bir transformasiyaya keçid eləyirikmi? Yəni yeni bir prosesə keçid eləyirikmi? Məsələn, baxırsan Ermənistanda da həbslər gedir və Ermənistanda istər kilsənin, istərsə də indi bugün Cümhuriyet meri saxlanılıb, Rusiya bağlantısı və yaxud da Rusiya tərəfindən himayə olunan qruplar, şəbəkələr üzə çıxarılır. Azərbaycanda da faktiki indi siz qeyd elədiniz, rəsmi informasiya yoxdur, amma bir həftədə bu mövzu müzakirə edilir və bununla bağlı xəbərlər var. Azərbaycanda da paralel şəkildə Rusiya bağlantısı olan qrupların indi ifşası prosesi gedir. Bu mənada Qafqaz ölkələri Rusiyanın içəridəki qol-qanadını kəsirlərmi və Azərbaycan bax bu Mehdiyev, post-Mehdiyev dönəmində yeni bir idarəetmə sisteminə keçid edirmi? Yəni Mehdiyevdən qalan komanda və indi bununla bağlı müxtəlif mətbuatda materiallar da gedir ki, onun parlamentdə də adamları olub, ayrı-ayrı strukturlarda da adamları olub. Bu mənada yəni post-Mehdiyev dövründən keçib indi biz yeni bir idarəçilik sisteminə gedirikmi? Çox ciddi şəkildə islahatlara ehtiyac var. Biz verilişlər əvvəl Paşinyan haqqında danışdıq. Adam sabit bir xətt götürübdür, işini görür. Bizim prezident olduqca peşəkar bir diplomatdır. Başa düşmək olur bəzi məqamlarda güzəştlik kimi danışır falan, amma bütün halda milli maraqlarımızı qorudu. Ermənistan arxasında başqa qüvvələr dayananda da, Rusiya dayananda da, Avropa İttifaqından da dəstəklərini alanda da bizim verdiyimiz gündəliklə hər kəs hərəkət etməyə məcburiyyətlidir. Bu asan məsələ deyildi, açığı budur. Amma ölkə daxili siyasətlə bağlı da islahatlar çoxdan yetişibdir, çox vacibdir məsələdir. Məncə bir neçə dəfə prezident tərəfindən belə təşəbbüslərə məncə başlamaq cəhdləri oldu və ya qarşısı alındı, ya mühüm bir nəsə baş verdisə, o vəziyyət imkan vermədi ki, bu işlər görülsün. Amma bu gün mütləq şəkildə komanda yenilənməlidir, təzələnməlidir, dürüst kadrlar iş başa gətirilməlidir. O dürüst kadr, adam dürüst olandan sonra, vətənpərvər olandan sonra, millətçi olandan sonra dili də öyrənər, işi də öyrənər yavaş-yavaş falan, xəyanət eləməyəcəkdir. Doğru mu? Amma adam 50 dil bilib, 30 dənə də diplom olsa, peşəkar fırıldaqçı da artıq çox şey bilir axı və vətəni də sevmir. Doğru mu? İndi bir yerə qoyurlar, hə, nə oldu? Xaricdə oxuyubdu, 3 dənə dil bilir. Qardaş, bizə tərcüməçi lazım deyir ki, bilir bilsin də. Yəni burada dövlətə bağlı Əli Nağıyev kimi adamlar lazımdır. İndi Asan Xidməti indi bilmirəm kimdir rəhbəri. O kadrlar lazımdır ki, işi qursunlar, tutsunlar işin qrupundan işi irəli aparsınlar. Hər şeyi prezident edə bilməz, komanda eləməlidir. Prezident koordinatordur sadəcə olaraq. Əlbəttə. Ordumuz iş görür. Gedib hər əsgərə bir söz deməli deyilsən ki orada. Doğru mu? Və kadrdan çox şey asıldı. Bayaq mən misal çəkdim. Eldar Mahmudovun dövründə bizim Milli Təhlükəsizlik Xidmətində gündə idi. İndi hamımızın baş tacı kombinimizdir. Doğru mu? Yəni bu bir. Yəni kadr dəyişiklikləri. İkinci, dövlət aparatında biraz yersiz o qədər şişirtmələr var ki, elə pul alırlar və heç nəyə məşğul deyirlər. Varlanırlar. Bu pulu cəmaata vermək lazımdır. Bu belə olmaz ki, yəni bu qədər şişirdəsən və pul paylayasan. Məsələn, Naxçıvanda bu günləri Nazirlər Kabineti nəyə lazımdır? Ali Məclis nəyə lazımdır? Naxçıvanda Azərbaycanın bir hissəsində bəzən bunu deyirlər ki, muxtariyyəti buna nə aidiyyatı var? Ortada Kars müqaviləsi vardı, Moskva müqaviləsi vardı, bu statü müəyyənləşibdir.
Sən burada idarə etmə sistemi qurursan da prezidentin aparatı olandan sonra orada da rayon icra başçıları işlən görəcəklərdir. Doğrumu? Ya Azərbaycanda Nazirlər Kabineti heç nə yaramır. Vitse prezidentin institutu vardı. O Nazirlər Kabineti buraxmaq olar, normal iş görmürlər. Və yaxud da icra başçıları. Hansı icra başçısını tutursan, çəkişlər eləyirlər. MTN tutanda da baxırsan. Hamısı tutulan kimi baxırsan ki, bu daş altında yatan bir ilandır. Özlərini göydən aparırlar, nə adam qəbul edirlər cəmaatı, nə saya salda bir şey. Hamısı da ölkədə oğurluqla məşğuldurlar. Bələdiyyə sisteminə keçmək lazımdır. Türkiyədə kimi iştirakçılıq təmin olunmalıdır. Bax, bəzən biz deyəndə ki, bələdiyyələrə verirsin icra hakimlərini, yerli icra hakimiyyətinin nümayəndə səlahiyyətini. Elə bilirlər ki, o yalnız hüququ verməkdir. O hüququ vermək deyil axı. O həm də məsuliyyəti verməkdir. Doğru mu? Baxın, İstanbul kimi bir şəhərdə ki, 18 milyon gəlib gedənlə birində gündə əhali var. 14 milyon da səhalisi var. Doğru mu? Bələdiyyə AKP-də deyil. Məsuliyyət də AKP-də deyil. Bir şey olundu deyirlər, kanalizasiya tutulub buna Erdoğan nənəsin. Nə bilim falan bina sökür, mən neyim, bələdiyyəm vardı, gedir eləsin də. Ya Ankara'da eyni şey, ya İzmirdə də eyni şey deyə bilirlər. Doğrudur. Bizdə də, amma bizdə nədir? Əslində bu bələdiyyə sistemi olsa, bu ildirim ötürücüdür. Negativ məsələləri aparata, prezidentə qədər göndərməz. Yerdə həll olunur. Və bu həm də iştirakçılıqdır. İştirakçılıqdan başqa da bu adamlar seçimlə gəlirlərsə bura, onlar məcburdular ki, dövlətdə doğrudan doğru xalqa xidmət eləsinlər. Sabah seçməyəcəkdir onu. Və ictimai nəzarət də güclü olacaqdır. Doğrudur. Çox vacib islahatlar lazımdır. Partiyaların münasibət dəyişilməlidir. Bizdə Azərbaycanda müxalifət partiyalarının vəziyyəti bərbad vəziyyətdədir. Bərbad vəziyyətdədir. Mən Türkiyədə istənilən partiyanın görüşürsən, ona yaranmış şərait, ona ayrılan vəsait, adam məhtəl qalırsan ki, həm də hörmət və diqqət. Həm də hörmət və diqqət. Məsələn, orada Bağçalının adına küçə verirlər, tutaq ki, məsələn. Sağdır. Doğru mu? Bizdə vətənə xəyanət edir Rüstəm İbrahim bəy. Fəxri Xiyabanda bastırıblar. Elçi və Milli Azadlıq Hərəkatının lideri də adında bir küçə yoxdur. Bu nə yanaşmadır ki? Biz gərək Elçi bəyə də, Heydər Əliyev də, İlham Əliyev də, bundan sonraki prezidentlərdə biz məqam kimi baxaq. O məqamdır, bu bir insan deyil. Bunun fəaliyyəti var. Adamın səhvi də olacaq, düzü də olacaq. Amma o dövrdə xalqı təmsil edən bir adamdır. Yanaşmamız dəyişməlidir. Ölkədə siyasi partiyaların inkişaf üçün də qarışıq seçki sistemi olmalıdır. Proporsional və majoritar seçki Doğrudur. sistemi. Yəni bütövlükdə kompleks dəyişikliklərə ehtiyac Çox var. ehtiyac Yəni var. bu çox köhnəlmiş Saray islahatlarına da çox ciddi islahat vardı, ehtiyac vardı. Və məsələn bu şəbəkə məsələn deyirlər ki, dövlət çevrilişinə cəhd olub falan. Məncə bu dövlət orqanları belə zarafat eləməzlər. Belə bir şey varsa, yəni təqsib olunmur ki, bu informasiyalar. bunun üçün resurslar lazımdır axı. Buna hərbiçilər lazımdır, maliyyə adamları lazımdır. Bunu əhali kəsimlə toplumun bir hissəsi lazımdır və s. Bunlar müəyyənləşməlidir də. Təbii. Yəni biz hakimiyyət, mən şəxsən bu hakimiyyətdən qara qaş gözlə vurulmamışam ki, mən nə xeyri var ki bu hakimiyyətin. Bütün cəmaət kimi biz də əziyyət çəkirik də. Bahalıq, aclıq, səfalət, hər şey başayaq, tıxaclar falan hamımız əziyyət çəkirik. Amma hakimiyyət başqa şeydir, dövlət başqa şeydir. Biz ac qalarıq, susuz qalarıq, dövlətsiz qalmarıq. Türk budur. Mən dövlətim üçün deyirəm. Bu dövləti belə jüliklərin əlinə vermək olmaz ifadəmə görürsün mən tamaşaçılarımdan. Aydınlaşdırılmalı və dövləti idarə edən bir ciddi, millətçi, yaxşı bir sistem oturuşdurulmalıdır. Buna imkanları var. Cənab prezident 44 günlük müharibədən qalib sərkərdə kimi çıxıbdır. Nə desə eləyəcəklər? Bütün xəta arxasındadır. O klan, mulan, səncə mən falan, keçəcəm mən falan. Bunlar heç kimdirlər. Onların əlindən mandatını alandan sonra, o kitabçasını alandan sonra heç kim oldu. Mən onları görmüşəm də. Mən türmədə görmüşəm. Mən görmüşəm bank müdürü gəlib ora, orada semişkə satırdı içəridə. Ya polis mayoru gəlmişdi ora, gündə 5-6 adamı döyməsəydi rahat olmurdu. Bunlar heç kimdir. Yəni onlar prezidentə də, dövlətə də heç elə bilməzlər. Məncə cəsarətli addım atmaq lazımdır və təmizləmişlər. Doğrudur. Doğrudur. Fəz bəy, mən istəyirəm bir qədər də biz bu regional məsələlərə də diqqət yetirək. Yəni düzdür, bir həftədir indi bu Mehdiyev məsələsini daha çox mediamız müzakirə edir, amma çox önəmli bir proseslər də gedir Rusiya və Ukrayna müharibəsində və biz ötən həftə Ukrayna prezidenti ilə Zelenski ilə Tramp arasında görüşü gördük. İndi Budapeştdə olacaq. Avropa Birliyi indidən narazılıq edir ki, niyə Avropada Putin Avropaya gəlir və bu görüş orada keçirilməlidir. Eyni zamanda Zelenskinin müəyyən gözləntiləri var ki, bu görüşdən sonra bəlkə atəşkəsin imzalanması ilə bağlı bir irəliləyiş əldə oluna bilər. Burada absurd olan tərəf ondan ibarətdir ki,
Zelenski razıdır. Qoşunlar hardadır, dayansınlar orada. İşğal olmuş ərazilərdə Rus qoşunları, işğal olunmayan ərazilər ki var orada Ukrayna qoşunları. Amma Putin tələb edir ki, ümumiyyətlə hara ki işğal olunmayıb, onları da bizə verin, təslim olun və Ukrayna silahlı qüvvələri oranı tərk eləsinlər. Yəni bütün o 4 regiondan çıxsınlar. Və təbii ki, indi əgər Ukrayna əskəri canını verirsə bu torpaq üçün, niyə görə döyüşməmiş həmin əraziləri də təhvil versin? Elə əgər belə etsə əvvəlindən elə bu 4 bölgəni bağışlayardılar ruslara, nə ölən olardı, nə bu qədər faciələr baş vermədi. Bu mənada sizin gözləntiniz nədir? Rusiya prezidentinin mövqeyində bir yumşalma olacaqmı ən azından ki, qoşunlar hardadır, orada dayansınlar və bir atəşkəs elan olunsun. Çünki tükənir müharibə, yorulurlar artıq, resurslar gedir və ortada da nə Rusiyanın ciddi bir uğuru yoxdur. Ukrayna da hələlik ərazilərini geniş miqyasda azad edə bilmir. Bitirmək lazımdır bunu. Sizcə Rusiya mövqeyində bir dəyişiklik olacaqmı, yoxsa hələ bu prosesi davam etdirəcəklər? Biz kənarda olsaq da biz müharibənin belə davam etməsinə təbii ki, maraqlı deyilik. Qonşularımızda, ümumiyyətlə dünyada sabitlik istəyən biz xalq olmuşuq həmişə. Barış niyyətlərimiz olub ortada və təşəbbüslər göstərmişik. Amma bu Ukrayna xalqının iradəsi asılı deyil axı. Ukrayna hücum edibdilər də. Bunu bir adamın evinə hücum eləyəndə bu adam müqavimət göstərmirsə ona necə baxarlar? Nə deyərlər? Nə deyərlər adamı? Evin kişisinə. Olmaz ki. Yəni bu qədər sadə bir məsələdir. İkinci bu deyirlər, qoşun belə falan. Mən sizə inandırıram. Ukraynanın bu gün qoşunu olmasa belə və Ruslar Ukraynaya daxil olsalar, indikindən daha çox itki verərlər, indikindən daha çox əzilərlər. O xalq onlarda bir dənə salamatlıqdan qoymaz orada. Partisan hərəkatından başqa formada. Görürsən, giriblər Rusiyanın içərisində əməlli işlərini görürlər. Və gəlin baxaq. Bəli. Bir vaxtlara qədər Putin ümumiyyətlə Zelenski'ndən danışmaq istəmir. Deyir, o prezident deyil, yox. Doğru mu? Bir vaxtları əlavə torpaqlar falan istəyirəm, gedəcəm ona, bunu elədim. İndi deyir ki, Donetskin bir hissəsini versinlər mənə. Mən də Zaporojye və gəlir ki, Xersondan bir hissəni qaytarıram. Artıq yavaş-yavaş qaytarıram. İndi buna Rusiyada sual çıxacaq. Və sən deyirsən, orada referendum keçirilib. Rusiyanın tərkibindədir. Rusiya ərazisini sən necə Ukraynaya qaytarırsın? Referendum keçirilməmiş, Rusiya xalqı istəyini almamış, sən necə bu torpağı başqasına verirsən? Sən Rus xalqının torpağına necə al verə bilərsən? Demək, bu da ambisiya, şəxsi ambisiyanın ortada olması. Rus xalqı da bunu görür. Artıq son vaxtlar o öz dərisində də yaşır bunları. Oranın vurulması, evlərə uçan aparatların düşməsi, neft məsələləri, orada indi yanacaq qıtlığı yaranan qışqabağı falan, başqa məsələlər də var. Bu məsələnin bir tərəfi. İkinci bir tərəfdə indi baxıram mediada Trump haqqında deyirlər ki, yenə Trump nə bilim Putini arxaya saldı, yenə Zelenskiyə qarşı gəldi, o raketləri vermədi falan. Mən bu studiyada ilk dəfə başqa yerlərdə hələ bu Trump'ın sözlərində də deyirdim ki, Trump ən böyük köməyi prezident kimi o eləyəcək Ukrayna və eləyir. Hər bir şey verdi. Sadəcə olaraq, siz bayaq bir söz dediniz. Zelenski qəbul edir atəşkəsi. Putin tələ düzəldirdi ki, Zelenski atəşkəsi qəbul eləməz. Və bu da əl-qol açılsın. Zelenski mən atəşkəs istəyirəm. Həmən dayanaq. Dayanaq demək torpaqları vermək demək deyil ki, dayanaq danışaq. Atəşkəs olsun, sonra danışaq da. Biz də bir vaxt atəşkəs eləmişdik 94-cü ildə. Torpaqlarımız geri götürdü. Burada Zelenski çox rahat vəziyyətdədir. Yəni artıq bu da irad tutulası bir şey deyil. Sadəcə olaraq deyək ki, bir Aikido priyob işlədibdir Trump Putinə. Tarazlığını itirib onun və buraxıb ortaya ki, indi bu istəmir. O istəyir, bu istəmir. Nə gözləyir? Biraz da bu agresiya eləndən sonra vuracaq ağzından ki, və sənə şans yaratdıq, şərait yaratdıq, sülh imkanları var. İstəmirsən. Çünki arada bir neçə ultimatum verdi, silahlar verdi. Hətta artıq Avropa İttifaqına açıq dedi ki, bizdən alan silahları verin onlara. Artıq bu gün mən baxdım Zelenski müsahibəsinə 24 dənə havada müdafiə sistemi məsələsi danışdılar. Mən inandıram sizə. Bu mənim də fikrimdir. Zaman keçər bir 15-20 gün görərsiniz. O raketlər artıq yoldadır ya da Ukraynadadır. Artıq verilibdir bunlar. Yəni sizin dediyiniz kimi Zelenski çox rahatdır və bundan sonra istəsə 5 ildə döyüşər Rusla. Təbii. Artıq Rusdan qorxu yoxdur, Rus ordusundan qorxu yoxdur. Çökdür. Burada nə dava gedir? Bezdirmək, çökdürmək davası gedir. Doğru mu? Deyir ya Rusiya falan qədər yer tutubdu. Lap tutub 20%-ni tutub, 17%-ni tutubdu. Krım daxil əslində. 17%-ni tutubdu. O tutduğu işğal elədiyi yerlərdən 1 manat xeyir götürə bilir. Dağılmış, infrastrukturu yox, su yox, işıq yox, xarabadır. Yəni bizim
işğal Biz əsgər altında orada olanda yaşayamır hətta. necə ki Ağdam, Füzuli, Cəbrayıl nə Tamamilə vəziyyətdə doğrudur. idi. Nə olsun, dağıdıb sadəcə olaraq. Ermənilər orada nə etdilər 30 ildə? Ancaq orada hərbi hissə saxladılar. Çox doğru. Ukrayna ordusu itkilər bilirsən nisbət hansıdır? 5-in 1-ə. 5 nəfər rus ölür, 1 nəfər Ukraynalı ölür. Və ruslar tükənib artıq. Adamı yoxdur indi. Kubadan adam gətirmək istədilər bir vaxt. Koreyadan gətirdilər, Bəli. ət maşına verildi, getdi, qayıtdılar dala. Artıq o etdiklər etiraz edirlər ki, bizdən aparma, buyur apar get. Peterburqdan, Moskvadan apar adamları, niyə Oradan bizdən da apara aparırsan? bilmir. Oradan da apara bilmir. Yəni Rus başlar çoxu danışırdı ay belə. 3 günə tutmaq istəyirdi bu adam. Bunu artıq Trump dilinə gətirdi. 2-3 ilə 3 ildə tuta bilər. Artıq bir il keçəndən sonra az qala 4-cü il tamamlanır. Ortada bir şey yoxdur. Ay hakimiyyəti dəyişəcəyəm, nə bilim buraları tutacağam falan. Neynədir? Heç bir şey də bilməyibdi. Heç nə də bilməyibdi və yaxşı bir Ukrayna ordusu yaranıbdı. Hərbi sənaye kompleksi yaranıbdı. Meydan oxuyurlar. İnkişaf elədi Ukrayna. Qurtarmıram döyüşmən və sən əraziyə keçirirəm artıq savaşı. Bunun kosmik qüvvələrin 34 dənə təyyarə, 34 faizli 43 dənə desin təyyarəni. Rusiyanın o başında darmadağın elədi, vurdu. Hamısı atom silahı gəzdirən təyyarələrdir. Bu birisinin də mesajı idi. Atom silahla bizi hədələmə. Mən sənin atom daşıyan silahları yerindəcə vuraram demək idi. Hərdən bir səs-küy salır. Heç eləsi deyil, bacarmaz bir şeylər. Və artıq Rusiya nə tərəf baxılır? Sən Trump deyir ki, buna deyir ki, savaş öz yerində Rusiyanın yaxşı hal imkanları var. Artıq bura xammal bazası üçün baxır. Ki, sabah çökmüş Rusiyada nələri alacaq orada? Çünki Rusiya özü artıq bunları xammaldan başqa yarım fabrikant və son məhsulat çevirmə imkanları sıfırlandı. Rusiya bu günləri istəyir ki, tankların bərpa eləsin tankları. Detallar yoxdur, başqa kənardan alır. Ya başqa hərbi sənaye kompleksində yeniləşmələr eləməyə çalışır. Keçirib hərbi reysə. Amma ortada nə var? Nə qədər irəliyib? Məsəl üçün, hər gün 1000-ə qədər işçisi var. 1000 üzərində ya biraz az, biraz çox adam itirir. Amma nəticə nədən ibarətdir? Ona görə mən indi Ukrayna bazlıq ya Rusiyanın əleyhinə olmaq baxımından danışmıram. Faktlar bunu deyir və təbii ki, mən istəyirəm ki, Ukrayna qalib gəlsin. Ukrayna çünki bəşəriyyətə meydan oxuyan, bəşəriyyətə xələl gətirən, bizim ölkəmizə həmişə ziyan vuran bir revanşist, bir şərlə döyüşür. Bəli, təbii. Çox gözəl ifadə elədiniz. Və bu şərlə döyüşürsə bəşəriyyət görə döyüşür. Avropalılar da ona görə kömək edirlər. İndi neynəsinlər, tutaq ki, deyirlər, 100 milyarddan vəsait ayrılırlar. Siz Zelenskinin özünə aparmağına baxın, Vaşinqton gəldiniz. Qətiyyən həyəcanlı deyil, çox rahatdır. Və bir üstündən bir həftə, 10 gün keçər, Putinin nə gün düşəcəyi də ortaya çıxacaqdır. Təbiidir, doğrudur. Doğrudur Fəz bəy, çox təşəkkür edirəm sizə. Minnətdaram gəldiyinizə görə.